Suda aparılan axtarış nəticəsiz qalır. Meşələrdən da hər yer axtarılır, yox da tapılmır hələ. Elə sanki Rasim adlı adam yox imiş. Tapılmaması işin başqa bir səmtə yönəldir. Rasim hardadır? Rasimlə bağlı bilən adamın bu dəqiqə məni izlədiyini bilirəm. Kim nəyi gizlədir? Burada gizlətməli bir şey yoxdur. Dedi sudadır, bu da su. Mənə deyir ki, səni də məhv edəcəm, uşaqlar da. Rasimlə bağlı deyəcəyim var, anonimlik qorunsun. Bugün səni axtarıram da.